Salam, hörmətli izləyicilər. Yenidən Qəbələ Xəbər İnformasiya proqramında görüşürüz. Sizlərdən sosiologların qənaətinə görə inkişaf və tərəqqi edən ölkələrdə informasiyaya tələbat daha çox olur. Bu mənada tərəqqi edən Azərbaycanın vətəndaşları təbii ki, yeni xəbərə ehtiyac hiss edir. Əlbəttə, hörmətli izləyicilər, sizin bu ehtiyacınızı Qəbələ Xəbər İnformasiya proqramı ödəyir. Odur ki, ekranlara yaxın əyləşin. Sizə verəcəyimiz vacib məlumat və xəbərlər var. Öncə qısa xatırlatma. Biz deyirik ki, siz bizimlə Qəbələ televiziyası ilə əməkdaşlıq edəsiniz, hörmətli izləyicilər. Yaşadığınız ərazidə bir növ bizim nümayəndəmiz olasınız. Orada baş verən hadisələr barədə operativ surətdə Qəbələ televiziyasına 099-399-036 nömrəli telefonla zəng vurub məlumat verəsiniz. İndi isə günün xəbər mənzərəsinin qısa xülasəsini təqdim eləmək üçün sözü həmkarım Aydan Həmid qızına verirəm. Vətəndaşın təhlükəsiz yaşamaq hüququnu kim pozdu? 7 mərtəbəli binanın daxilində etinasızlıq faktı. Qəbələdə ictimai nəqliyyat, cari vəziyyətin obyektiv mənzərəsi. Şəhidlər unudulmur, Əmirvandan soraqlar. Parkda avtomobil yandı, harada və necə? Beynəlxalq mükafatı kim aldı? Rəsmi məlumat, sabah hava necə olacaq? Təfərrüatlara keçməyin vaxtıdır. Azərbaycan Respublikasının Konstitusiyasının 16-cı maddəsinə görə dövlət, xalqın və hər bir vətəndaşın sosial müdafiəsi və layiqli həyat səviyyəsi qayğısına qalır. Bu baxımdan təbii ki, ölkə prezidenti, dövlət başçımız xalqın rifahının yüksəldilməsi istiqamətində xeyli addımlar atır. Ancaq bəzən təəssüf doğuran məqamlar da olur. Qəbələ şəhəri Heydər Əliyev prospekti 135 ünvanında yerləşən 7 mərtəbəli yaşayış binasının zirzəmisinə dolan quruntusuları sakinləri problemlə üz-üzə qoyub. Yaranmış problem xüsusilə binada yaşayan əlil vətəndaşın hərəkətinə əngəl törədir. Belə ki, bu problem elektron mühərrikli əlil arabasından istifadə edən Qəbələ şəhər sakini Səadəddin Bayramovu sanki ev dustağına çevirib. O, uzun müddətdir ki, evdən bayra çıxa bilmir və nəticədə vətəndaşın həm fiziki, həm də mənəvi sağlamlığına ziyan dəyir. Mən birinci qrup əlləm. Aşağıda bizim, mən hal-hazırda yaşayıram 135 nömrəli binada. O binanın da padvalı su basıbdır. Mənim yolumu kəsib. Hərəkət edə bilmirəm, araba içəndə keçə bilmir. Buna ötürü də mən müraciət eləmişəm. 3 dəfə 112-yə müraciət edib zəng eləmişəm deyib qeydiyyatı almışıq. Regional zonaya zəng eliblər, oradan qeydiyyatı almışıq. İcraya tapşırmışıq deyirlər, heç bir əməli yoxdur. Mən ev dustağı olub qalmışam. İndiyə kimi havaya görə çıxa bilmirdim, indi də suya görə qalmışam ilişib evdə. İctimai nəqliyyata tələbat bütün dövrlərdə yüksəkdir. Bəs Qəbələ əhalisi necə? İctimai nəqliyyatdan istifadə edilmi? Real vəziyyət necədir? İndi təqdim edəcəyimiz sujet bu barədədir. Qəbələ rayonunda avtobus marşrutları heç də ötən əsrdəki qədər fəal deyil. Belə ki, xüsusilə rayonun ucqar kəndlərinə gediş-gəliş zamanı vətəndaşlar taksi xidmətindən istifadə edirlər. Şəhər daxili marşrut üzrə isə avtobuslar uzun fasilələrlə hərəkət edir. Qəbələ şəhərində ictimai nəqliyyat, yəni avtobus fəaliyyət göstərir? Yox, deməklər. Biz Qəbələnin həm kəndlərinə, həm şəhərin özündə belə avtobus xidməti var. Amma o lazım şəkildə xidmət göstərilmir. Avtobuslar vaxtı-vaxtında tək Mirzəbəyli kəndində olan iki avtobus onlar vaxtında gəlib, vaxtında da gedirlər. Amma başqa, misal, Vəndamda ləğv olunur. Vəndama gedən avtobuslar, qazellər ləğv olunur. Ancaq taksi ilə gərək edəsən, o da çox adam onu eləyə bilmir. Qəbələmizin Əmirvan kəndində çox qabaqcıl təşəbbüslər irəli sürülür, mədəni kütləvi tədbirlər keçirilir. Elə bu mövzuda bir informasiya almışıq. İndi onu sizə təqdim edirik.
Əmirvan Kənd Klubu əməkdaşlarının təşəbbüsü və təşkilatçılığı ilə Biz Sizləri Unutmadıq adlı anım tədbiri keçirilib. Tədbirdə 1-ci Qarabağ müharibəsi şəhidi Ata Zəkəriyəyevin xatirəsi anılıb. Tədbir zamanı klubun əməkdaşları şəhidin yaxınları ilə görüşüb, məzarını ziyarət ediblər. Qeyd edək ki, Zəkəriyəyev Ata Şərifoğlu 10 dekabr 1963-cü ildə Əmirvan kəndində doğulub. O, 1993-cü il mayın 22-sində vətən torpaqlarının düşmən işğalından azad edilməsi uğrunda aparılan döyüşlərdə qəhrəmancasına şəhid olub. Əlbəttə, Qəbələ Xəbər İnformasiya Proqramında bizim sizlərə təqdim etdiyimiz xəbərlər çox tərkibli olur və bu xəbərlərin içərisində kriminal xəbərlər isə daha çox üstünlük təşkil edir. Elə indi təqdim edəcəyimiz xəbər də kriminal mövzudadır. Gəlin izləyək. Bakının Nəsim rayonunda avtomobil parkında maşın yanıb. Hadisə Azadlıq prospekti 70 ünvanında qeydə alınıb. Belə ki, Mazda markalı avtomobil parking ərazisində naməlum şəraitdə yanıb. Avtomobil sahibi 1990-cı il təvəllüdlü Rüstəmova Esmira Həsrəddin qızı dərhal Fövqəladə Hallar Nazirliyinin qaynar xəttinə müraciət edib. Əraziyə Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları gəlib. Alovun digər avtomobillərə keçməsinin qarşısı alınıb, yanğının dəqiq səbəbləri araşdırılır. Mükafat almaq, özü də beynəlxalq mükafat almaq çox şərəfli bir şansdır. İndi təqdim edəcəyimiz süjet bu mövzunun məntiqi davamıdır. Bulqar nasir və şairi Georgi Gaspodinov zaman sığınacağı romanına görə ingilis dilində ədəbiyyat üzrə beynəlxalq Booker mükafatının qalibi olub. Bu barədə Londonda keçirilən mərasimdə müsiflər heyətinin sədri, Mərakeş əsirli fransız yazıçısı Leyla Slimani bildirib. Mükafatı alan 55 yaşlı yazıçı romanını Yaddaş və Zaman haqqında hekayə adlandırıb. Mükafatın qalibi 50 min funt sterling, yəni 62 min dollar mükafat alacaq. Mövcud qaydalara görə o pul mükafatını Amerikalı Angela Rodil tərəfindən hazırlanmış kitabın ingilis dilinə tərcüməçisi ilə bölüşməli olacaq. Bundan əvvəl Bulqar dilində yazılmış kitab Booker mükafatına namizəd olmamışdı. Əsər Gaspodinovun Böyük Britaniyada çap olunan ilk romanı idi. Qeyd edək ki, mükafat 1969-cu ildə təsis olunub və 2 ildən bir verilib. 25 may tarixində həm ölkədə, həm də bölgədə hava şəraiti necə olacağı hər kəsi maraqlandırır. Gəlin, hava proqnozunu izləyək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Şöbəsindən verilən məlumata görə mayın 25-də Bakıda və Abşeron yarımadasında hava qismən buludlu keçəcək. Yağıntı ehtimalı 11%-dir. Sutkanın gecə saatlarında 19, gündüz saatlarında isə 31 dərəcə isti gözlənilir. Qəbələyə gəldikdə isə burada da hava qismən buludlu keçəcək, yağıntı ehtimalı 24%-dir. Sutkanın gecə saatlarında 16, gündüz saatlarında isə 29 dərəcə isti olacaq. Beləliklə, hörmətli izləyicilər, Qəbələ Xəbər İnformasiya Proqramının daha bir buraxılışı başa çatdı. Sonunda hər birinizdən xahiş edirik ki, Qəbələ Televiziyasının YouTube kanalına abunə olun, verilişlərimizi izləyin, onlar barədə rəylər yazın. Hələlik isə sağ olun, salamat qalın.